Hər vaxtınız xeyir əziz dördüncülər. Bugün sizlərlə birlikdə ümumi monitorinq sınaq 4-ə baxarıq. İlk öncə bədii mətndən başlayaq, daha sonra isə informativ mətn və riyaziyyat sınağı ilə davam edəcəyik. Gəlin başlayaq. Yazın qızğın günləri idi. Biz vaxtımızı meyvə bağlarında keçirərdik. Gah yetişmiş meyvələri dərib yeyər, gah yuvalardan quş balalarını götürüb onlarla oynayardıq. Hərdən də ana quşları tutardıq. Fərqana bu pis hərəkətləri tərk etməyimiz üçün həmişə səy göstərərdi. Pis hərəkətlər etməyək deyə bizə cürbəcür oyunlar öyrədərdi. Heç unutmaram. Bir gün bibimgilə getmişdim. Bibimə görünməyib evimizə qayıtdım. Həyətimizdə Fərqanə ilə rastlaşdım. Bibin sənə nə verdi? Deyə Fərqanə soruşdu. Heç nə, deyə cavab verdim. Yalan deyirsən. Bibin səni çox istəyir. Yəqin, yenə də ciblərini konfetlə. ... Ona görə də əllərini cibindən çıxarmırsan. Heç qorxma, zorla almayacağam. İstəsən, verərsən, istəməzsən, yox. Ancaq sözlərinin yalan olduğunu bugün mənə sübut etdin, deyə Fərqanə məni utandırdı. Mən həqiqətən Fərqanəni çox istəyirdim. Ondan heç nəyi əsirgəməzdim. Bunu özü də bilirdi. Lakin bu sözlərindən məqsədinin nə olduğunu anlamadım. Əlimi sol cibimdən çıxarıb dedim. Özün bax, gör cibimdə nəsə varmı? O bir əlini cibindən çıxart. Konfet oradadır, deyə Fərqanə dedi. Əlacsız qalıb cibimdəki ana sərçəni çıxartdım. Ona göstərdim və quşu necə tutduğumu söylədim. Mən bunu bilirdim. İndi mən sənə o anasız qalmış balaların halında bir neçə kəlmə söyləyəcəyəm. Qəlbim yanarsa, balaca quşcuğazlarla yazığın gələrsə, analarını buraxarsan. Fərqanə anasız qalmış quşcuğazların halını elə təsvir etdi ki, mən ixtiyarsız ovucumu açdım. Quşcuğaz da sevinclə uçub getdi. Fərqanə gözlərimdəki yaşı görüb məni qucaqladı. Bundan sonra mən bu pis adəti tərk etdim. Söz verdim ki, bir daha quşlara əziyyət verməyəcəyəm. İndi baxaq mətnə, daha doğrusu suallara. Deməli, mətnə ən uyğun başlıq hansıdır? Bala sərçənin taleyi, sevdiyim konfetlər, Fərqanənin yaxşılığı düşərgə. Burada Fərqanənin yaxşılığı olmuş olacaq. Hikmətli fikirlərdən hansı mətnin ideyasına uyğundur? Deməli, burada zəka hissləri maarifləndirir. Axmaqla bir şey tapa bilərsən, amma bölüşə bilməzsən. Yaxşılıq etməyə gücün çatmırsa, pislik də etmə. Cavab burada C variantı olacaq. Fərqanənin oğlana ibrət dərsi verməsi mətnin hansı hissəsinə aiddir? Burada mətnin əsas hissəsinə, yəni hadisələrin baş verdiyi yerə aiddir. Fərqləndirilmiş ifadənin düzgün mənası hansı bəddə göstərilmişdir? Fərqləndirilmiş ifadə qəlbin yanarsa yəni deyir ki, nə deməkdir? Burada acımaq mənasındadır. Baxırıq 5-ə. Mətnə əsasən Fərqanə obrazı ilə bağlı səhv fikri müəyyən edin. Səhv fikri istəyir, mərhəmətlidir, düzdür. Oğlanın yalan danışdığını əvvəlcədən bilir, düzdür. Konfetləri onunla bölüşməyən oğlandan inciyir. Bu yanlışdır. O uşaqların pis hərəkətləri tərk etmək üçün əlindən gələn edir. Bu da düzdür. Səhv istəyir C variantı. Mətndə hansı epizoda rast gəlinmir? Gəlinməyəni istəyirsə, oğlanın etdiyi hərəkətə görə utanması. Bu var. Dadlı şirniyyatlar. Dadlı şirniyyatlar yoxdur. Fərqanənin oğlanı sorğu-sual atması. Oğlanın tutduğu quşu cibindən çıxarması. Bu da var. Dadlı şirniyyatlara rast gəlmirik. 7-dəki deyir ki, mətndəki hadisələrin düzgün ardıcıllığı deməli, Fərqanə anasız qalmış quşcuğazların halını təsvir edir. Oğlan həyətdə Fərqanə ilə qarşılaşır. Uşaqlar meyvə bağlarında əyləncəli vaxt keçirirdilər. Uşaqlar yetişmiş meyvələrdən yeyirdilər. Burada ardıcıllığı istəyirsə, ilk öncə C olacaq. Meyvə bağlarında əyləncəli vaxt keçirirdilər. Daha sonra uşaqlar yetişmiş meyvələrdən yerdilər. D olacaq. C, D deyirsə elə avtomatik A, C, D gedir. Cavab B variantı olmuş olacaq. 8-də deyir, mətnə əsasən sual işarəsinin yerinə uyğun gələr fikir hansıdır? Burada bizə səbəb verilib. Elə vaxt olur səbəb verilir, nəticə istəyir. Elə vaxt olur nəticəsi bəllidir, amma nəticənin səbəbi nə idi? O bəlli deyil. İndi bizdən sadəcə nəticəni istəyir, səbəb məlumdur bizə. Baxırıq.
Səbəb budur ki, oğlan ixtiyarsız ovcunu açması nəticədə nə baş verdi? İndi bizə nəticədə nə baş verdiyini istəyir. Ana quşun sevinclə uçub getməsi oldu nəticədə. Cavab D variantı. Hansı müəllifin oxucuya çatdırmaq istədiyi fikir deyil? Burada, yəni bu mətndə canlılara zərər vurmaq, incitmək olmaz. Bəli. Bunu çatdırır oxucuya. Yalan danışmaq qəbahətdir. Bu mesajda var. Heç bir canlını balasından ayırmaq olmaz. Bu mesajda var. Dostlar bir-birinə qarşı sadiq olmalıdırlar. Buna aid bir epizoda rast gəlinmir. Ona görə də D variantı. Onda deyir, əsas obrazın çaşqınlığı mətnin hansı hissəsinə aiddir? Deməli, hansı hissəsində? C variantında, yəni əsas hissədə baş verir. 11-də deyir ki, mətnin baş qəhrəmanının xarakterini müəyyənləşdirin. Burada olacaq günahkar. Baş qəhrəman oğlanda axı ona görə günahkar sayılmış olur. Mətnə əsasən müəllif nəyi pis hərəkət hesab edirdi? Təbii ki də quşlara əziyyət verməsini, yəni heyvanlara ümumiyyətlə əziyyət vermək olmaz. Bu pis hərəkət hesab olunur. 13-də deyir, oxuduğunuz mətn oxucuya nə aşılayır? Nə aşılayır deyirsə, deməli burada olacaq mərhəmət hissini aşılayır. Birinin mətni əsas epizodu hesab etmək olar. Əsas epizod, yəni hadisələrin baş verdiyi o hissə hesab etmək olar. Bu da olacaq. Uşaqların meyvə dərbi yeməsi bu ilk başlarda, yəni girişdədir. Fərqanın oğlanla rastlaşması, oğlanın tutduğu əmələ görə peşman olması C variantında əsas hissəyə, əsas epizoda rast gəlmək olar. Cavab burada olacaq C variantı. 15-də deyir, mətndə nöqtələrin yerinə hansı söz yazılmalıdır? Deməli, orada olacaq doldurmaq, ciblərini doldurmaq olmuş olacaqdır. Bu bizim bədii mətnimiz idi. İndi informativ mətnimizə keçək. Hələ qədimdən bəri Abşeronda yetişən zeytun insan sağlamlığı üçün ən faydalı meyvələrdən biri hesab olunmuşdur. Zeytun ağacının kökü, yarpağı, meyvəsi, tumunun yağı, hətta yağının çöküntüsü də insan sağlamlığı üçün faydalıdır. 1. Zeytun yağının tərkibi ilə ana südünün tərkibi bir-birinə çox bənzərdir. Odur ki, ana südü ilə qidalanmayan uşaqlara zeytun yağı ilə hazırlanmış yeməklərin verilməsi məsləhət görülür. Qan təzyiqi olan adamlara zeytun ağacının yarpaqlarından istifadə etmək tövsiyə edilir. Bundan başqa zeytun yağı dərmanlarda kirəcləşmənin qarşısını da alır. Zeytun yağının ürəyə faydası da hədsiz çoxdur. Ürəyində problemləri olan insanlara zeytun yağından istifadə etmək çox xeyirlidir. Zeytun bitkisi A, D, E vitaminləri ilə zəngindir. Uşaqların gündəlik qidasına zeytun əlavə etmək onların sağlam böyüməsinə müsbət təsir edir. İdman etmək bizim əzələlərimizi bərkidir. Deməli, burada üçüncü sual, yəni üçüncü cümlə, yəni rəqəmlə verilmiş üçüncü cümlə bizim mətnimizə uyğun deyil. İndidən variantı deyim. Həmçinin zeytun yağı insanlarda sümüyün inkişafına minerallarla təmin olunmasına kömək edir. Zeytun yağı həzmi asanlaşdırır, dəriyə parlaqlıq verir. Bir sözlə, insan sağlamlığı üçün ən faydalı yağ zeytun yağıdır. Hətta bəzi təbiblər yazırlar ki, təbib sözündə yadınızda saxlayın. Yazırlar ki, hər gün süfrəsində zeytun olan adamın xəstəliyi olmaz. Azərbaycanımızın ən gözəl nemətlərindən biri olan zeytundan faydalanmağa çalışın. 16-cı sualda bizə deyir ki, mətnə ən uyğun başlıq əgər biz seçsək, burada seçərik dərdlərə dərman olan bitki. Azərbaycanın bitkiləri əlaqəsizdir, çarəsi tapılmayan xəstəliklər, faydalı bitkilər yox, dərdlərə dərman olan bitki. 17-də deyir, mətnin hansı sualın cavabıdır? Bu mətn ümumiyyətlə hansı sualın cavabıdır? Hansı bitkilər sağlamlığımız üçün faydalıdır? Zeytun yağının insan orqanizminə hansı faydaları var? Dərmanlar necə hazırlanır? Zeytun yağı necə əldə edilir? Ümumiləşdirsək, burada B variantını götürmüş olarıq. Mətnə əsasən qan təzyiqi olan insanlara nə məsləhət görülür? Deməli, zeytun ağacının yarpaqlarından istifadə etmək. İndi oxudum. Mətndə zeytun yağı haqqında hansı məlumata rast gəlinmir? Ürək xəstəlikləri üçün xeyirlidir. Bu var idi. Sinir sistemi gücləndirir. Baxaq burada B variantına rast gəlinmir. Cavab B variantı. 20-də deyir ki, mətndə altından xətt çəkilmiş birləşməni hansı birləşmə ilə əvəz etmək olar? Deməli, orada hansı birləşmə idi? Oxudum. Məsləhət görmək nə deməkdir? Məsləhət görmək, tövsiyə etmək. Kiməsə tövsiyə etmək cavab C variantı olmuş olacaq.
21-də zeytun yağının tərkibində rast gəlinmir. Deməli, gəlinməyəni soruşursa, D var, E var, A var, amma B vitamini yox idi. Bir dənə də dəqiq baxın, B vitamini məncə yox idi, baxın. A, D, E var, bəli, B vitamini yox idi. 22-də deyir, mətnə əsasən düzgün məlumatı müəyyənləşdirin. Zeytun yağı ilə ana südünün yağ tərkibi bir-birinə oxşardır, bəli. Uşaqların qidasında zeytun yağından istifadə etmək olmaz. Aha, düzgün məlumatı. Hə, düzgün məlumatı istəyirsə elə A variantıdır. Elə A variantıdır. 23-də deyir, mətnə əsasən faydalıdır. Zeytun yağı ağacının kökü, bitki yağları, alma armudu, zeytun ağacının çöküntüsü. Deməli, burada kökü yox, bütün bitki yağı yox. Burada olacaq 1-dən 4. Yəni D variantı. Daha sonra baxırıq digərlərinə. 24-də bizə deyir ki, mətndə mavi rənglə verilmiş sözün düzgün izahı təbib olmalı idi. Təbib. Aha, təbib də biz bilirik ki, həkim deməkdir. Cavab A variantı. Loğmandır, təbibdir. Bunlar həkim deməkdir. İmtahanda da qarşınıza çıxa bilər bu kimi sözlər. Çünki keçən il preparatdır, loğmandır, bu kimi sözlər düşmüşdü bizim monitoring imtahanlarımızda. 25-də deyir, mətnə əsasən hansı faktdır? Fakt soruşursa bizdən. Deməli, orada olacaq zeytun bitkisinin tərkibində E vitamini var. Fakt olaraq cavab D variantı. 26-da deyir, aşağıdakı cümlədə hansı nəticəni çıxarmaq olar? Zeytun yağı insanlarda sümüyün inkişafına, minerallarla təmin olmasına kömək edir. Yağlar insan orqanizmi üçün xeyirlidir. Deməli, bunu çıxarmaq olmaz, yəni bu nəticəni. Minerallarla və vitaminlərlə zəngin qidalara üstünlük verməliyik. Sümüklərin möhkəmlənməsi üçün ağartı məhsulları qəti əlaqəsi yoxdur. Zeytun yağı sümüklərin inkişafı üçün faydalıdır. Cavab D variantı. Mətnə uyğun gəlməyən cümlə mən demişdim ki, 3-cü cümlədir 27-də. Zeytun yağı ilə bağlı klasteri tamamlayan fikir. Deməli, zeytun yağı həzmi yaxşılaşdırır, dəriyə parlaqlıq verir. Bir də deməli, uşaqların sağlam böyüməsinə müsbət təsir göstərir. Mətnin giriş hissəsinin yarımbaşlığı ola bilər. Mətnin giriş hissəsində bizə zeytundan danışdı, təbii ki, faydalarından danışdı. Cavab D variantı. Bəzi təbiblərin fikrincə hansı adam xəstələnməz? Sürəsində zeytun olan adam xəstələnməz. Cavab C variantı. Riyaziyyatına baxırıq. Altından xətt çəkilmiş rəqəmlərin mərtəbə vahidlərinin cəmi neçədir? Vahidlərinin cəmini soruşur bizdən. Burada diqqətli olun. Vahid deyəndə 1 götürürük. Yəni, təklik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik. Deməli, bura 1, sonra 0 atırıq. Hər neçə dənə rəqəm varsa. Ondan sonra 90-ın altındadırsa, deməli, onluğun altında da yenə də 1 yazırıq. Bax, toplayırıq. Cavab B variantı. 4997-dən 23 dəfə böyük olan ədədi 100 minliklərə qədər yuvarlaqlaşdırsaq, hansı ədəd alınır? Deməli, uşaqlar, 4997-ni 23-ə vurarıq. Mən sözün düzü burada kalkulyatordan istifadə edəcəm. Niyə? Çünki vaxtımız çox getməsin deyə siz özünüz oturub təbii ki də hesablayarsınız ki, səhv olmasın. Daha doğrusu hazır şifahidən istifadə eləməyin, çünki imtahanda nə sizdə kalkulyator olacaq, nə də sizə kömək edən olacaq. Ona görə də siz əlinizi tək başına hesablamağı öyrəşdirin. Burağı 23-ə eləyəcək 114.931. İndi nə deyir? Deyir ki, 100 minliklərə qədər yuvarlaqlaşdırın. Təklik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minliklərə qədər yuvarlaqlaşdırsaq eləyər elə 100 min. Cavab A variantı. Daha sonra baxırıq. Hesablayın, müqayisə edin. Yenə də hesablayırıq. Toplayırıq, daha sonra vururuq, müqayisə eləyirsiniz. Bu da sadə bir şeydir. Kitabxanaya 18 qutu, hər qutuda 25 kitab gətirildi. Kitabxanaya cəmi neçə kitab gətirildi? 18-i 25-ə vuracaqsınız, cavabı almış olacaqsınız. 35-də isə bizə deyir ki, əməllər ardıcıllığından danışır. Deməli, ilk öncə bölmə, daha sonra toplama, daha sonra vurma, daha sonra isə çıxma olmuş olacaq. Yəni, D variantında bizə verilibdir. C, O, D bucağı, düz bucaq, C, O, D bucağı, düz bucaq, A, O, C bucağı
D, O, B bucağından 2 dəfə kiçik olarsa, D, O, B bucağının dərəcə ölçüsünü tapın. Deməli, ilk öncə hesablayaq. Biraz qarışıqdır, bir saniyə. Aha. C, O, D bucağı düz bucaq. Yaxşı, düz bucaqdır. Yəni 90. Ümumi 180-dir. 90'ı çıxdıq, qaldı 90. Düzdür. D, O bucağından, aha, A, O, hanı bu? A, O, C bucağı. A, O, C bucağı 2 dəfə kiçik olarsa, 2'yə bölürük, eləyir 45. Düzdür. Kiçik olarsa D, O, B bucağı, yox. Bir saniyə. 2 dəfə kiçik olarsa, ümumilikdə nə istəyir bizdən? Mən qarışdırdım, bir saniyə. Uşaqlar, bu sualda səhvlik var. Burada çünki C, O, D bucağı düz bucaqdır deyir. Amma düz bucaq deyil, iti bucaqdır. Ona görə bu qalsın hələ ki. Baxaq 37-dir. Kəsirin ixtisar hansı kəsir alınır? Kəsirin ixtisarını da yəni bilməyən uşaqlar keçid eləyər səhifəyə, yəni kanala. Hamısını izah eləmişəm, yəni mövzunu izah eləmişəm. Deməli, deyir ki, bizə ixtisar etsək hansı kəsir alınır? 3'ə ixtisar eləsək 5 dəfə düşər. Yenə də yazmadı qələm. 5 dəfə düşər. 3'ə ixtisar eləsək 8 dəfə düşər. Deməli 8-də 3 cavab A variantı olmuş olacaq. Daha sonra A niyə? D variantı. Üzrlü sayın. Hə. Hansı variantdakı məbləğ 1,2 manat, yəni 1 manat 20 qəpik göstərir. 1 manat 20 qəpik deyirlər D variantında gözümüz görür. Yarışda finala 7 oyunçusu, hər oyuncu digər ilə görüşməlidir. Finalda cəmi necə görüş olmalıdır? Təbii ki də burada olacaq 21. Yarışda 7 oyuncu, hər oyuncu digər ilə görüşsə 21 belə deyək də görüş olmalıdır. Cavab B variantı. Daha sonra yol kənarında hər 4 metrdən bir dirək yerləşdirilir. Cəmi 426 dirək yerləşdirilibsə, ilk və son dirəklər arasındakı məsafə nə qədərdir? Deməli, burada da olacaq 1 kilometr 700 metr olmuş olacaq. Şifahi sualdır. Yenə də dediyim kimi deyil. Kvadratın sahəsi 36 kvadrat santimetr olarsa, deməli, diametrini soruşur bizdən. Deməli, diametri də burada olacaq. Deməli, əgər sahəsi 36-dırsa, tərəfi deməli 6-dır. Diametrini soruşursa, bütün diametr deyilir 6, 6, 12 santimetr cavab A variantı. Deyir C, baxaq burada nə var? Aha, C, A, B, D kvadratının perimetri 20. Yəni bir tərəfi də olacaq 5. Aha. M, C, D, N düzbucaqlısının perimetri 14 santimetr. L, M parçasının uzunluğu 7 santimetr olarsa K, L, M, K, L, M, B. Hə, ümumilikdə perimetri soruşursa bizdən təbii ki də 5 oradan. Ümumilikdə 14 deyirsə, bir tərəfi 5-dirsə, deməli, digər tərəfi də 5, 5, 10, 7 eləmiş olacaq. Aha, deməli, perimetrini də toplasaq, 5, 7, eləyəcək 38 santimetr. 43-də bizə deyir ki, şagirdlərin əksəriyyəti hansı dərnəkdə iştirak edib? 2də 1 təbii ki də Riyaziyyat dərnəyində. Riyaziyyat dərnəyində iştirak edənlərin sayının 12 olduğu məlumdursa, sinifdə neçə şagird var? Sinifdə neçə şagird var deyirsə, deməli olacaq 24 şagird. Yəni 12-dirsə, 2də 1 bilirik ki, 24-ün yarısı da ən azından məntiqlə olur. Daha sonra musiqi dərnəyində neçə nəfər iştirak edib? Ümumilikdə 24-dürsə, musiqi hansıdır? Musiqi sarıdır. Deməli, musiqidə neçə nəfər iştirak edib? 4 nəfər iştirak edib. Daha sonra digərinə baxırıq.
Kəsirlərin hansının kəsir hissəsi düzgün göstərilib? Kəsir hissəsidir. 0,25, %25, 2,9 düzgün göstərilib soruşur. Hissəsi 2 tam kəsir hissəsi istəyir. Düzgün tapılan 10,9 deməli elə B variantı. 2 kiloqram yarım banan alan əli satıcıya nə qədər pul ödəməlidir? 1 manat 3,80-dirsə 2 kiloqram yarım da eləyəcək. Deməli 9 manat 50 qəpik. Adi hesablama. Səhv olanları seçin. Səhv olanlar ilə gözümüz belə deyək də görürük. Onsuz da biz 3-cü sinifdən bəri çevirmələri hesablayırıq. Ona görə də burada olacaq birincisi səhvdir, bir də dördüncüsü səhvdir. Hansı variantdadır? C variantında. 54 qarşı qədər nə olur? Kəsirli ifadə edin. Bu kəsirin onda birlər mərtəbə qiyməti neçədir? Daha sonra baxırıq. Onda birlər mərtəbə qiyməti ilə 0 olmuş olacaq cavab A variantı. Verilmiş düzülüş planına uyğun model hansıdır? 1, 1, 1, 2, bir dənə, üstündə də bir dənə, altında 2 dənə, bir dənə 3, bir dənə 2. Planı hansıdır? Baxaq. İlave variantı baxın. Baxın 1, 1, 1, 1, 2, 1, 3. Bu da 1, 2. Baxın elə A variantında bizə verilib. Hesablayın. 5də 1 ton, yəni 1 tonun 5də 1 hissəsini tapırıq. Yəni 1000 kiloqram 5də 1-ini, üzərinə 200 kiloqram, üzərinə 2000 qram, yəni bunu da kiloqrama çevirib hamısını hesablayanda eləyir 420 kiloqram. Sərxanın dostuna aldığı hədiyyə qutusunun həcmi 576 kub santimetr, hündürlüyü isə 9 santimetr. Qutunun oturacağının sahəsi nə qədərdir? Oturacağının sahəsi 64 kvadrat santimetrdir. Eyni məntəqədən, eyni anda əks istiqamətdə hərəkətə başlayan iki avtobusdan birincinin sürəti 80 km, ikincinin sürəti isə 70. Neçə saat sonra onlar arasındakı məsafə 900 olar. Neçə saat sonra deyirsə, baxaq. Deməli, 6 saat sonra cavab B. Daha sonra baxırıq. Bir saniyə çək. Hesablayın. Adi hesablamadır. Hesablamanı özünüz apara bilərsiniz. Uyğunluğu da özünüz müəyyənləşdirə bilərsiniz. Tənliyi də ilk öncə 24-ü 4-ə bölüb, daha sonra 72-ni aldığınız cavabı bilərsiniz. Verilən saatdan 6 saat 10 dəqiqə əvvəl deyirsə çıxacaqsınız. Səhər yeməyinə başlayan Aybəniz 20 dəqiqə sonra yeməyini bitirdi. Aybəniz yeməyi saat neçədə bitirdi? Bunu da irəli geri hesablamaqla tapa bilərsiniz. Piktoqramda bir çox, belə deyək də 3 sınavda da izah eləmişəm. 58, 59, 60 buraya yazıram. 58, 59, 60-cı sualları, yəni açıq sualları, yəni bu piktoqrama aid olan sualları belə deyək, şərhlərdə qeyd edərsiniz. Görün kim düzgün cavabı yazır. Bugünlük də izahımız bu qədər uşaqlar, yəni monitoring 4-ü də belə deyək də suallarına, monitoring 4-ün də suallarına baxdıq. Növbəti, yəni 5-ci izahda görüşərik. Bugünlük bu qədər. Hələlik.